Mən müraciət eləmədiyim yer qalmayıb. Bizə təhdid edirlər ki, qardaşınızın mülkü şəhidlikdir. Cənab prezidentimizə müraciət edirəm. Kanalımıza müraciət edən Bərdə rayon sakini Nuridə Fətullayeva bildirir ki, onun qardaşı Sahib Fətullayevin 1-ci Qarabağ müharibəsində şəhid olmasına baxmayaraq ona şəhidlik statusu verilməyib. Bacısı əlavə edir ki, qardaşının şəhid olmasını təsdiqləyən bütün sənədlərin onun əlində olmasına baxmayaraq heç bir aidiyyatı qurum məsələnin həll olunmasında yardım etmir. O, qeyd edir ki, qardaşına şəhidlik statusunun verilmədiyindən 27 il sonra xəbərlər olub. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edərək bu məsələnin həll olunmasını xahiş edir. Qardaşım Fətullayev sahib Rəşid oğlu 1-ci Qarabağ müharibəsində könüllü olaraq müharibəyə yollandı. Bərdə rayonu hansı kəndidir bura? Kələntəri kəndidir. Kələntəri kəndidir. Qardaşım Kələntəridə ilk şəhidlərdən olub bizdə. Könüllü yollanıbdır. Biz nə qədər elədik, onun vətənpərvərliyi ona Allahın da olsun yol vermədi də. Dedi ki, ola bilməz. Kətdə gəzən oğlanlara da deyirdi ki, nə gəzirsiniz bu kətdə? Elində obasında müharibə gedən oğlan kətdə olmaz. Çıxdı, nəsə getdi müharibəyə. Müəyyən döyüşlərdə, müəyyən yerlərdə iştirak elədi. Son döyüşü Ağdam rayonunun Abdalqulaqlı kəndində. Kəşfiyyat tapşırığını yerinə yetirərkən orada ermənilərin atdığı tank mərmisinin qəlpəsindən şəhid oldu. Aha. Əlimdə şəhidliyi təsdiq eləyən buyurun baxın bütün sənədlər hamısı əlimdə. İcra hakimiyyətindən şəhid ailəsini təsdiq eləyən əlillik və şəhid ailəsi statusu vəsiqəsi deməli Kələntəri kənd icra nümayəndəsinin arayışı. Ondan sonra Ağdam rayon polis şöbəsində polis işləyirdi bu. Yox, yox. Polislərə köməyə gedəndə polisə dəstəkdəydi. Polis rəisinin deməli arayışı ölüm haqqında kağızın hamısında ölüm haqqında deməli Ağdam rayonunun Gülaqlı kəndində kəşfiyyat tapşırığını yerinə yetirərkən həlak olmuşdur. Və bir də orada qəhrəman kimi qəhrəmancasına şəhid olmuşdur. Bəli. Hə. Və 1992-ci ildə Daxili İşlər Nazirliyinə o vaxt İskəndər Həmidov ailəyə telegrama vuraraq başsağlığı veribdir. Və bu bütün sənədlər ola-ola əlimdə bu cürə, sənədlər üzrə əlimdə. Və şəhidlik statusunu vermirlər. Şəhidlik 27 ildən sonra 11 min söhbəti çıxanda bizə dedi hamı qonum qonşu dedilər ki, siz də gedin alın da. Getdik, ora müraciət elədik, bura müraciət elədik. Dedilər ki, sənədlərinizdə yanlışlıq var orada, burada. Nəsə, sonra məlum oldu ki, qardaşım o vaxtı aparıb bankomatda şotə qoyan olmayıb. Mənim qardaşlarım da, anam da qardaşımla bərabər şəhid sayılır. Kitabda da yazılıb ki, onların haqqında yazılan kitabda da ikisi anası ilə birlikdə şəhid olan. Demək, qardaşınızın cənazəsi gələndə ananızı ürəyə partlayıb. 47 yaşında anamın ürəyə partladı, anaydı da. Birgə dəfn elədiniz. Bəli, heç bir ana oğlunun İstər vətən yolunda, bilirik, hamısı vətən yolunda gedib, amma heç bir ana onu qəbul eləmir, oğlunun ölümünü qəbul eləmir. Anam da onunla bərabər həlak olduğunu, şəhid olduğuna görə onlar birlikdə şəhid sayılır. Anam da ermənin vəhşiliyinin qurbanı olubdur. Nəysə, 27 ildən sonra bilmişəm ki, qardaşım şəhidlik statusu almayıb. Mən müraciət eləmədiyim yer qalmayıb. Atam, anam da olmadığına görə mən bilməmişəm də indiyənə kimi. Çünki siz şəhidin ailəsi yox, ata yox, ana yox. İki az yaşlı uşağı mən götürmüşəm qəyyumluğa. Qardaşlarınızı. İki qardaşımı. İçlərində biraz böyüyü mən idim. Qəyyumluğa götürüb saxlamışam. 27 ildən sonra bilmişəm ki, qardaşımın şəhidliyi təsdiq olunub. Telefon nömrəniz neçədir? 051 061 664 0860 Mən inanıram ki, dövlət orqanı və ondan sonra sizi gəh Sabahlı rayon məhkəməsinə dedilər, göndərdilər. Gəh Gənc İqtisad məhkəməsinə, gəh Bərdə rayon məhkəməsinə, Bakı İqtisad məhkəməsinə, İnzibati məhkəməsinə. Və heç biri də heç bir yerdən o məhkəmə özlə məsələn adamın bir problemi olanda onu məhkəmələr həll etməlidir. Xüsusən də bu işləri məhkəmələr, biz məhkəmələrə inanırıq ki, məhkəmələr haqq və ədaləti bərpa eləməlidir. Hansı məhkəməyə müraciət eləyirik, o onun üstünə, bu bunun üstünə söz verir, amma əməl eləmir. Zahid Orucu nə deyib deputatımız? Sonra axırıncı dəfə sağ olsun bizim hörmətli deputatımız Zahid müəllim bizə
biz ona, mən ona müraciət elədim. O bildirdi ki, mən sizə köməklik edəcəm. Dokumentlərin hamısına baxandan sonra o şoka düşdü ki, bu nəyə görə bu əlinizdə bu cür orijinal dokumentlər çürüyüb. Elə mənə dedi ki, nə saralım, bunlar nə yaxşı cırılmayıb sən indiyənə kimi bu dokumentləri belə saxlamışsan. Şəhidin yanında can yananlıq edir. Hə. Dən dokumentin dərdini çəkmək şəhidin dərdini. Nə bilim, söz verdi ki, mən sizə köməklik eləyəcəm. Siz verin Gəncə məhkəməsinə. Mən tapşırıq veriləcəm, Gəncə məhkəməsi sizə köməklik eləsin. Gəncə məhkəməsinə biz verdik. Hüsaməddin Osmanov Gəncə məhkəməsi. O siftə dedi ki, bəli, mən müraciət eləyəcəm Müdafiə Nazirliyinə. Müdafiə Nazirliyi işi öz üzərinə götürəcək və qardaşının şəhidliyi təsdiq olunacaq. Aha. Müdafiə Nazirliyindən bizə imtina kağızı gəldi ki, bu adam o Müdafiə Nazirinin nəzdində döyüşməyib. Oranı tərk eləyib gedib. Nə fərqi var ki? Bir qarış adam erməninin gülləsinə tuş gəlib, şəhid olub. Şəhid olub. Qardaşıma bizə təklif edirlər ki, qardaşınıza mülki şəhidlik verək. Mülki şəhidliyi bu Bərdədə, Gəncədə, otduğu yerdə top gəlib üstünə düşənlərə, mərmi düşənlərə verilir. Halbuki mənim qardaşım 7 kilometr kəşfiyyatda həlak olmaq, ən ön cəbhədə həlak olub qardaşım. Nə fərqi var ki, biz 92-ci illərdən danışırıq, özbaşınalıq dövründən danışırıq. 92-ci illərdə hansı hakimiyyət, hansı Kim kimin ərcəsini oxuyurdu həmin vaxtları? 92-ci illərdə elə adamlar var idi ki, bilmirəm. Ağır günlər idi. Ən ağır günlərdə. Amma bizim yox idi. Bəs Bərdə icra hakimiyyətinə deyirəm. Bərdə icra hakimiyyətinə müraciət eləmişik. Heç Bərdə icra hakimiyyəti bizim. Başımıza ora, bura, ora, bura. İmtinanı zorla biz almışıq. Axırı biz imtina kağızını da vermirdi. İmtinanı zorla almışıq. İmtina kağızı verib ki, hə, vermirəm, heç nə vermirəm. Mən buradan Bərdə rayon icra hakimiyyətinin başçısı Cənab Fidadi Seyvə. Mən buradan bizim Səhəburnunda olan gözəl dostumuz, dəyərli dostumuz deputat Zahid Oruca, Müdafiə Nazirinə, Ədliyyə Nazirinə mən müraciət edirəm. Bu şəhid ailəsidir, şəhid bacısıdır. Vətən yolunda gedib həlak olub, mənim qardaşım. Yəni, insana bu cür soyuq münasibət göstərməyin. Onlar bizim sərvətimizdir. Onlar bizim üçün ən böyük dəyərdir. Sizin əksəriyyətiniz sətiş nəyin ki, birinci, ikinci Qarabağ savaşında öz yatağınızı, qovmatlarınızı, qovmayaqrabanızı, qaynlarınızı, qaynınızın nə bilim, yeznəsini, qaynınızın baldızı oğlunu, nə bilim, obrisini, obrisinin oğlunu gizlədəndə məhz belə oğullar gəyib şəhid olub. Könüllü. Nə incidirsiniz? Könüllü. Mən heç nə istəmirəm. Zaten bu adam şəhid ailəsi kimi heç nə istəmir. Heç 11 mil istəmir. Aylıq istəmir. Deyirlə bir dənə adı verilsin. Və biz sonra alaqlansan, bacı nə işlə məşğulsan? Heç nə, evdar bir qadın. Adam evdar qadın, gedib qəpik-qəpik hardansa pul tapır. O məhkəməyə, bu məhkəməyə, o şöbəyə, bu şöbəyə. Nə düşünürdü? Duymadığım qapı qalmıyor. Siz bir arada bir o Türkiyə görürsünüz mü? Qardaş-qardaş, o Türkiyədən o yaxşı örnəkləri də götürdük. Şəhidin evində qətir bunun sənədini verirlər. Şəhidin ailəsini ziyarət edirlər. Şəhidin ailəsinin əllərindən öpürlər. Qardaş, nə olacaq? Canını çıxacaq. Budur bura da, gəlin də. Mən mövzu düşmüşkən, valla Allah'ın dostu, mən baxıram. Bugün ölkədə ən çox şəhid ailələrinə diqqət göstərən, bəlkə də bunu tam səmimi deyirəm, başqa cür başa düşmürəm, Dövlət Təhlükəsizlik Xidməti. Baxıram saytları, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Cənab Əli Nağıyev bir şəhid ailəsini ziyarət edir. Mən birdən bir şəhid ailə çəkirəm, DTX-nın rayon şöbəsinin rəisləri bazarlıq edir. Gedir o ailəyə baş çəkir. Mən heç nə istəmirəm. Amma yedimin digər quruma sanki yatıbdır. 100 dənə mən, 50 dənə, 100 dənə fakt çıxadam ki, rayon şöbələrinin rəisləri bazarıq eləyir, gedir onun evində baş çəkir, ona kömək, özə şəkilsiz, filansız, reklamsız. Heç mən də adlarını da çəkmirəm ki, hansı rayonlar eləyib, mən fakt şahidiyəm. Qardaş, kömək eləyin də, neyincidir siz cavan? Nəfə sahib olsun, nə çətin bir şeydir, qəşək gəl şəhidin bacı, qoy maşınına, götür, apar, harada lazımsa sənədin, al ver. Cənab bacı, Niyə eləmirsiniz? Niyə kömək eləmirsiniz? Bəs şəhidlərə dəyərimizdən, bu qəbrlərin üstə durursunuz, başlarını şəhid dərxiyabanda, ay şəhid bizim belə, ay və çıxışlarınızı nə tədanışsa, adam belələrin qədər şoka düşür ki, o danışan o bunlardır. Mənim indi... Mən müraciət edirəm. Buyur anam, cənab prezidentə. Mənim müraciətim ancaq da heç bir yerə müraciət eləmirəm. Ancaq cənab prezidentimizə müraciət edirəm. Malə gəlir ki, cənab prezident mənim səsimi müəyyən Yerlər ona çatdıracaqlar. Mərvan xanıma müraciət eləyirəm, prezidentimizə müraciət eləyirəm, çox xahiş eləyirəm. Bir şəhid bacısı kimi anamın adından, şəhid olmuş bir anamın adından sizə müraciət eləyirəm. Mənim qardaşımın şəhidliyini təsdiq elətdirməyə mənə kömək eləyin.
vətən yolunda, torpaq yolunda, el yolunda şəhid olmuş qardaşımın şəhidliyini təsdiq olunması üçün mənə köməklik eləyin. Mən ayrı da heç kimə müraciət eləmirəm. Müdafiə Nazirliyinə də müraciət eləyirəm. Zakir müəllim, sizə teleqram da vurmuşam. Dəfələrlə vurmuşam o teleqramı. Cavab gəlib ana. Cavab imtina verirsiniz mənə. Vətən yolunda şəhid olmuş bir oğlanın əlində bütün dokumentlər ola-ola niyə görə mənə imtina verirsiniz? Mən prezidentimizə müraciət edirəm. Çox xahiş edirəm. Cənab prezident, mənim qardaşımın şəhidliyini təsdiq olunmaq üçün əlaqədar orqanlara təbşiriq verəsiniz ki, mənim qardaşımın şəhidliyi təsdiq olunsun. Təşəkkür edirəm. Əziz dəyərli dostlar, söhbət şəhiddən və şəhid ailəsindən gedir. Əgər doğrudan da biz torpağımıza, Qarabağımıza, şəhidlərimizə belə böyük dəyər veririksə, bacımızın səsinin istimaləşməsi üçün videonu bəyənin, rəy yazın və paylaşın. Hər birinizdən xahiş edirəm. Fətullayeva, Nuridə, Rəşid qızı. Bərdə rayonunun Kələntəri kəndi. Telefon nömrəsi 051 664 0860. Təşəkkür edirəm.